Azərbaycanda 3-cü InnoWeek, İnnovasiya həftəsi keçiriləcək. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüsü və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı, İnnovasiyalar Agentliyi və digər qurumların baş sponsorluğu ilə baş tutacaq layihənin əsas məqsədi innovasiya ekosisteminin formalaşdırılması prosesinin sürətləndirilməsi, gənclərin innovasiya sahəsinə marağının artırılması, o cümlədən startap ideyalarının reallaşdırılmasına dəstək göstərilməsidir. İnnovasiya həftəsinin ilk tədbiri I2B, ideyadan biznesə layihəsinə həsr olunacaq. I2B ideyadan biznesə layihəsi mahiyyəti ondan ibarətdir ki, biz regionlarda ideya olan gəncləri, startapçıları axtarıb, taparaq, onların arasında müsabiqə keçirilərək, sonradan bu layihələrin kommersiyalaşdırılmasına çalışırıq. Və bu prosesə innovasiya agentliyi özü və digər ekosistemin oyunçuları da qatılır. Bu il isə rəqəmli şəkildə məsafədən bu işi aparmaq üçün xüsusi proqram təminatlarının hazırlanması həyata keçirilmişdir və həmin proqram təminatının təqdimat mərasimi keçiriləcək. Ümumiyyətlə, ideyadan biznesə ictimai gənclər təşkilatı təsis olunub və onun gələcək fəaliyyəti barəsində dəqiq və konkret məlumatlar veriləcək. InnoWeek çərçivəsində WorldNet Summit adlı beynəlxalq onlayn konferansın təşkili də nəzərdə tutulub. Ən böyük onlayn texnologiya tədbiri olan WorldNet Summit beynəlxalq təşkilatları, dövlət qurumlarını, ictimai təşkilatların nümayəndələrini, mikro, kiçik və orta sahibkarları, investorları, ekspertləri və startapçıları bir araya gətirən mühüm platformadır. Dünya şöhrətli tanınmış olan spikerlərin iştirakı planlaşdırılır. Onların sırasında Apple şirkətinin təsisçisi, həm təsisçisi Steve Wozniak iştirak eləyəcək. Robot Sofia yenidən yeni bir versiyasını təqdim edəcək. Bu dəfə tək yox, özün yaradıcısı ilə birgə David Hanson da iştirak edəcək. Ümumiyyətlə, innovasiya sahəsində əsas məsələlərdən biri startaplara investisiya cəlb olunması məsələsidir. Və bunu nəzərə alaraq bu ildəki WorldNet Summit-də çoxlu sayda xarici investor var. Venture investisiyalarla, crowdfunding platformaların təsisçiləri iştirak edir və bu Azərbaycanda fəaliyyət göstərən və ümumiyyətlə regionda inkişaf edən startaplar üçün bir fürsətdir, imkandır, onlarla əlaqə yaratmaq, onların fikrini bilmək, ümumiyyətlə özlərinə investor tapmaqdır. İnnovasiya həftəsi çərçivəsində keçirilməsi planlaşdırılan daha bir tədbir Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Məlumat Hesablama Mərkəzinin təşkilatçılığı ilə baş tutacaq. Məlumat Hesablama Mərkəzində Ağıllı Layihələr adlı onlayn tədbirdə mərkəzin uğurlu layihələrindən biri olan Smart Cell, yəni üst tanıma proqramı təqdim ediləcək. Proqram İtaliyanın Naples Federico Universiteti ilə birgə yaradılıb. Məqsədi fərdi məlumatların təhlükəsizliyini təmin etməkdir. Smart Cell üz tanıma və elektron imza texnologiyasını dəstəkləyən mobil həldir. Yəni, bu həldən istifadə edərək, istər dövlət qurumları, istər özəl sektor istənilən onlayn əməliyyat apara bilər. Məsafədən müqavilələri onlayn olaraq imzalaya bilərlər. Sistemin əsas funksionallığı ondan ibarətdir ki, real vaxt rejimində vətəndaşın şəkli çəkilir və bu şəkli şəxsiyyət vəsiqəsindəki şəkil ilə eyniləşdirilir. Bundan sonra vətəndaşın kimliyi müəyyənləşdirilir və əlbəttə ki, bu imkan, yəni istənilən quruma imkan verir ki, onlar onlayn olaraq vətəndaşla müqavilə bağlasınlar, onlayn əməliyyatlar aparsınlar. Əsasən maliyyə sektorlarında mobil operatorların fəaliyyətində istifadə olunması nəzərdə tutulan Smart Cell proqramının dövlət və özəl sektorda da tətbiqi planlaşdırılır. İnnovasiya həftəsi çərçivəsində keçiriləcək növbəti tədbir Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Femtech platformasının birgə təşkilatçılığı ilə baş tutacaq. Femtech, Qadınlar Texnologiyada adlanan tədbirin keçirilməsində əsas məqsəd, qadınların texnologiya sahəsi üzrə marifləndirilməsi, bu sahədə təhsilin vacibliyi və geniş iş imkanları barədə məlumatların verilməsi, texnologiya sahəsində fəaliyyət göstərən lider qadınlar arasında şəbəkənin yaradılmasıdır. Çox sevindirici haldır ki, təhsil statistikasından biz baxanda biz görürük ki, son 10 ildə qadınların, qızların texnoloji fənlərin seçilməsi qat-qat artır. Bu o deməkdir ki, 34-35%
artıq sistem üzrə təhsilə yönlənir qızlar. IT sahəsi dediyimizdə bu çox zaman bu sadəcə olaraq bir IT mütəxəssis və yaxud da proqramçı olduğu anlamına yəni gəlib çıxarır. Bu çox-çox yanlış bir düşüncədir. Çünki IT sahəsi çox genişdir, çox maraqlıdır. Əgər qızlar sistem üzrə təhsil seçəndə bu deməkdir ki, bu rəqəmsal marketoloqdan nanobioteknoloji mühəndisə kimi geniş iş imkanları yaradılmasına onlara yol açır. İnnovasiya həftəsi çərçivəsində Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Avropa İttifaqının təşəbbüsü ilə keçiriləcək daha bir tədbir rəqəmli bacarıqlar üzrə tərəfdaşlıq platformasının yaradılmasına həsr ediləcək. Pandemiya səbəbindən video konferans formasında təşkil ediləcək layihənin məqsədi rəqəmli bacarıqlar istiqamətində fəaliyyət göstərən bütün maraqlı qurumlar və təşkilatlar arasında əməkdaşlığı genişləndirmək, görülən işləri əlaqələndirmək və eyni zamanda rəqəmli bacarıqlar üzrə dövlət özəl tərəfdaşlığını inkişaf etdirməkdir. Siz özünüz də gördünüz ki, pandemiya dövründə rəqəmli bacarıqlara necə xüsusi ehtiyac yarandı. İnsanların bu bacarıqların bəzən olunması onlara çətinliklər yaradırdı. Eyni zamanda vətən müharibəsi dövründə bu bacarıqların, ümumiyyətlə texnologiyaların işləməyin bizim təhlükəsizliyimiz baxımından nə qədər önəmli vacib olduğunu göstərdi. Bu səbəbdən Nazirlik Avropa təcrübəsinə əsasən belə bir təşəbbüs irəli sürmüşdür ki, bu sahə üzrə fəaliyyət göstərən dövlət qurumları və özəl tərəfdaşlar arasında bir platforma yaratsın və gələcəkdə həyata keçirilən fəaliyyət əlaqələndirilsin və bir növ daha mütəşəkkil, daha uğurlu şəkildə həyata keçirilsin. Bizim tədbirimizin ikinci hissəsində Avropa Birliyinin mütəxəssisləri iştirak edəcəklər və ümumiyyətlə bu təcrübə, bu tərəfdaşlığın yaradılması təcrübəsi Avropa Birliyinin təcrübəsinə əsaslanır və orada demək olar əksər ölkələrdə bu cür platformalar, tərəfdaşlıq platformaları, onlar onu koalisiya adlandırırlar, belə bir koalisiyalar fəaliyyət göstərir və ölkədə bu sahə ilə məşğul olan bütün qurumları birləşdirir və onların fəaliyyətini əlaqələndirir. Biz də o təcrübəyə baxıb ölkəmizdə bunu yaradırıq və onlar da, Avropa Birliyi mütəxəssisləri də bu təcrübə ilə bunun necə uğurlu həyata keçirilməsi ilə bağlı bizlə fikirlərini bölüşəcəklər. Xatırladaq ki, InnoWeek, İnnovasiya Həftəsi 14-19 dekabr tarixlərində keçiriləcək. Yeni növ koronavirus pandemiyası şəraitində tədbirlər onlayn şəkildə təşkil ediləcək.